Bir neçə gündür ki, Azərbaycan futbolunda qalmaqallar səngimir, konkret desək oyun altı satqısı ilə bağlı. Ümumiyyətlə, bu barədə fikirləriniz necədir? Əvvəla, dərin təşəkkürümü bildirmək istəyirəm ki, bizi daimi diqqətinizdə saxlayırsınız. O, sizin sualınıza cavab olaraq bir söz söyləmək istəyirəm ki, bu çox xoşa gəlməz bir haldır. Yəni, biz klub olaraq, istəyir futbolçu heyəti, istəyir inzibati heyət, istəyir rəhbər heyət, yaranından bəri, yəni 2012-ci ildən bəri çalışmışıq. Həməşə bu cür işlərdən mi deyim və yaxud söz-söhbətlərdən mi deyim, buna aid, yəni o oyun alqı-satqısı və yaxud oyunun nəticəsində manipulyasiya olan bir hərəkətlərə aid olan işlərdən çox uzaq olaq. O strategiyanı da tutub hal-hazırda da onu davam etdiririk. Yəni ki, hələ indiyə necə, Aksu Futbol Klubu olaraq heç bir klubla və yaxud heç bir oyunçu ilə, heç bir ayrı bir kəslə bir danışıq olmayıb ki, hansısa oyunda və yaxud hansısa oyunun nəticəsinə təsir göstərək. O ki, qaldı hal-hazırda bu yaxınlarda Azərbaycan futbolunda baş vermiş bu hadisələrdə bu AFFA-nın nəzdində təşkil olunmuş bu oyunlarla bağlı bir komitə yaranıb, prokuratura da məşğul olur o işlərlə, Daxili İşlər Nazirliyi. Yəni, bu çox yaxşı haldır. Çünki belə şeyləri Azərbaycan futbolundan tamamilə silmək lazımdır. Onun kökünü tapsaq, kökündən silsək lap yaxşı olar. Ona görə bu çox təsir eləyir. İstəyir futbolçunun gələcək kariyerasına, istəyir klubun kariyerasına. Çünki biz şahidik ki, bax, İskəndərbəyə klub kimi UEFA uzaqlaşdırdı bütün yarışlardan. Yəni, yaranmışdı, bir neçə il yaxşı nəticələr göstərirdi. Avroliqada iştirak elədi, Çempionlar Liqasında iştirak elədi. Hətta Neftçini səhv eləmirəmsə, rəqibi də olmuşdu. Amma ondan sonra bu 2017-mi ya 2016-cı ildə UEFA-nın qərarı ilə uzaqlaşdırıldı Avropanın oyunlarında. Yəni, UEFA-nın təşkil etdiyi oyunların əqidasının altında. Ona görə bizdə də ki, indi bu baş vermiş nəticələr ki, indi hal-hazırda oldu. Bu axırıncı söz-söhbətlər Neftçinin futbolçuları, Neftçi ilə oyundan sonra Interin futbolçuları, indiki keçilərin futbolçuları ömürlü futboldan uzaqlaşdırıldı. Ondan sonra bir dənə də Neftçinin məşqçi metodisti futboldan ömürlü uzaqlaşdırıldı. Yəni, mən demək istəyirəm ki, əgər belə bir şeylər varsa, onları qabağını almaq lazımdır. Amma əgər qırağdan baxıb hansısa bir futbolçunun səhvinə görə və yaxud komandanın ümumi bu taktiki gedişlə danışaq, oyunda olan bu taktiki səhvlərə görə o şübhə yaradırsa, əgər belə mühüm bir sübut yoxdursa, onda o çox böyük bir ləkədir. Yəni, onu ələnçi günahlandırmaq yaraşmaz məncə insanlara. İki futbolçunu ömürdə uzaqlaşdırırlar. Sizcə bu doğru qərardır, yoxsa bir qədər sərt qərardır? Bilirsiniz necə deyirlər, od olmayan yerdə üstü çıxmaz. Ona görə yaqın ki, hansısa bir sübutlar var əllərində ki, bu baş verdi. Çünki orada da oturan insanlar hələ-bələ oturmayıblar. Qərarın sərtliyi necədir? Qərarın sərtliyi yenə də bu elədiyi işə görədir də. Yəni, mənim dediyim odur. Yəni ki, əgər o sübut olunubsa və yaxud etiraf olunubsa və yaxud deyim, hansısa bir ciddi bir sübut varsa ortada, onda məlumdur ki, bu cəzasını çəkməlidir. Yox, əgər yoxdursa, bu sadəcə bir ləkədir bir insan üçün. Ömürlük axırıca bilinəcək ki, bu insan bu işlə məşğul olub, o yola verməz bir işdir. Yəni, xoşa gəlməz bir işdir. Divizion klublarında maddi vəziyyət elə də yüksək səviyyədə deyil. Belə olan halda oyun altı satqısı qaçılmaz olur. Ümumiyyətlə, sizə belə bir təkliflər olubmu? Yəni, iki qol buraxın və ya bizə bir xal verin? Və ya hansısa bir futbolçunuza indiyə bir şübhələdiyiz anlar olur? Yox, bayaq mən sadala bayaq dediyim kimi, yenə də təkrarlamaq istəyirəm ki, bu hələ baş verməyib. İnanırım sizi ki, yaxın ki, bizə aid olan da heç baş verməyəcək. Çünki o, biz hələ bir komanda yaratmışıq ki, nə bu işlərlə məşğul oluruq. Nə də ki, o işlərlə məşğul olan insanları ki, şübhələnən vəziyyətdə olsa da belə, onları yaxın buraxırıq öz komandamıza, yəni yaxın buraxmırıq, yəni o vəziyyətdə. Bir qədər də milli haqqıda danışaq. Qurban Qurbanov baş məhçi milliyə baş məhçi təyin olundu. Necə düşünürsünüz, bu təyinat Azərbaycan futboluna hansı yeniliklər? Əvvəla
Qurban müəllimi ürəkdən təbrik eləyirəm. Ona uğurlar arzu eləyirəm. Çünki Qurban müəllim bizim fəxrimizdir. Yəni Qarabağ klubu ilə bir yerdə bir ilkə imza atmış bir insandır. Düzdür, bir yerdə biz futbol da oynamışıq, yığma komandanda üzvə olmuşuq, klub səviyyəsində də bir yerdə çıxış eləmişik Turanda o vaxtı, birinci Azərbaycan çempionu olanda bir komandada oynamışıq. Amma indi çox belə fəxr edirik o ilə ki, o cür nəticə qazanır Azərbaycan üçün. Azından, ən azından Azərbaycanı və Qarabağı Avropaya və dünyaya bildirir ki, biz həqiqətən də Azərbaycanlıyıq və Azərbaycanı da sevirik. O ki, qaldı milli kariyerasına, o çox düzgün bir addımdır. İnşallah onu vaxt göstərəcək. Bilir ki, milli komandaya qurban-qurban təyin olunur. Sonra artıq əsas Qarabağın əsas komandasına Rəşad Sadıqov başçılığı edir. Sizcə, Rəşad bəy Qarabağın başını keçsə, oyunların davamı əvvəlki kimi gələcək, yoxsa artıq qırılma nöqtəsi başlayır? Yox, inanmıram qırılma nöqtəsi olsun. Çünki Rəşad özü də peşəkar bir idmançıdır. Peşəkar bir futbolçudur və işini bilən bir insandır. Güman edirəm ki, yaxşı bir dəstək olsa, necə ki, həmişə Qarabağa dəstək olublar, o vəziyyətdə Qarabağ yenə də öz işindən davam edəcək. Amma yaxşı olardı ki, bütün klublara bax belənçi dəstək olsunlar. Çünki futbola mütləq maddi dəstək vacibdir. Bayaq siz dediniz ki, birinci divizyonda maddi vəziyyət biraz aşağı səviyyədə olduğuna görə belə işlər təklif olunur. Yəni, ola bilər olsun, çünki bizə hələ bir, belə bir şey təklif olunmayıb. Biz yenə də indi, bilmirəm, nədən o irəli gəlir. Çünki heç, yağın ki, təklif olunmazdı indidən sonra. Çünki bilirlər ki, o bir mənalı etirazla qarşılanacaq. Ona görə bizə tərəf o ünvanlanmır. Amma o ki, qaldı inşallah... O maddi dəstəyə Qarabağ üçün və başqa klublar üçün nə qədər çox olsa futbola dəstək, o qədər də yaxşı nəticə futbol komandaları əldə edə bilər Avropa arenasında, dünya arenasında və bizim futbolumuz da daha yaxşı inkişaf edə bilər. Ondan da sonra Qurbanın gələcək kariyerasında uğurları üçün biz də çalışmalıyıq. Pressada çalışmalıdır, televiziyada çalışmalıdır. Ümumiyyətlə, bütün Azərbaycan çalışmalıdır ki, bizim milli o ki, futbola aid olan insanlardan söhbət gedir. Hansı ki, azdan çoxdan futbolla bağlıdırlar. Biz hamımız dəstək olmalıyıq və mən şəxsən öz simamda, öz növbəmdə həmişə bacardığım qədər, bildiyim qədər, lazım olan qədər milli komandanın uğuru üçün və milli komandanın uğur qazanmağı üçün hər bir işdən əsirgəmərəm. Çox sağ olun.